Operativ qərargahın son briefingindən sonra poliklinikalara müraciət edənlərin sayında xeyli artım yaranıb. Belə ki, məntəqələrə müraciət edənlərin 90% onlayn qeydiyyatdan keçmədən gəldiklərinə görə vaxt itkisi yaşanır və digər problemlərə yol açır. Bunu real açıqlamasında Səhiyyə Nazirliyinin mətbuat katibi Pərviz Abubəkirov deyib. Çünki canlı növbədə olanlar bəzən onlayn qeydiyyatdan keçən vətəndaşların poliklinikaya daxil olmasına mani olurlar. Bu narazılıqlar barədə operativ qərargah məlumatlıdır və bu problemin aradan götürülməsinə bağlı müzakirələr gedir. Ola bilsin ki, bundan sonra poliklinikalar yalnız onlayn qeydiyyatdan keçən vətəndaşları məntəqələrə buraxsınlar. Onlayn növbə almayan vətəndaşlar məntəqələrə artıq buraxılmasın. Yəni bu hal-hazırda müzakirə mövzusudur. Son nəticə ilə bağlı ictimaiyyətə əlavə məlumat veriləcək.